Milli Məclisin deputatları öz vəzifələrinin öhdələrindən nə qədər gələ bilirlər? Ümumiyyətlə, əsl deputat necə olmalıdır? Paytaxt sakinlərindən soruşduq. Deputatınızı tanıyırsınızmı və yaxud da deputatınızdan razısınızmı? Maraqlı fikirlər səsləndirilib, izləyək. Deputat bütün insanların qayğına qalmalıdır. Hansı ərazidə o hansı rayona deputat seçilibsə, o rayonun bütün əhalisi ilə təmasda olmalıdır. Onların fikrini öyrənməlidir. Avazlıq işləri görməlidir. Hansı harada nə çatmışsa onu düzəltməlidir. Klub tikilməlidir, klub tikməyə kömək eləməlidir. Yol çəkilməlidir, yolu çəkməlidir. Su çəkilməlidir, suyu çəkməlidir. Ümumiyyətlə, bu insanlar yerinə qalmalıdır. Hamının fikrini bilməlidir. Kimin nə çatmamazdırsa ora kömək əlini uzatmalıdır. Onda bunu biz deputat etmişik ki, bütün insanların fikrini, rəyin yerini, tapdığın yerinə yetişdir. O dərəcə demir ki, müəyyən qədər. Gücə çatdıq, işləri görsün. Həmin rayonda avazlıq işlərini əsas görsün. Bax, bizi bu maraqlandırır. İnsanların qayğısına qalsın. Sizcə əsl deputat necə olmalıdır? Hə, əsl deputat... Necə olmalıdır? Hə, də savadlı adam olmalıdır. Yəni, bir şey danışırsa, yəni başı ağlı kəsməlidir də onun, yəni o mətləbdən. Yəni, belə bir insan olmalıdır. Xalq üçün nə etməlidir? Xidmət etməlidir. İşi odur da, deputat nə üçündür? Yəni, birinci növbədə, belə deyək, deputat nə cür olmalıdır? Başqa ölkələrin təcrübəsini, məsələn, belə deyək, bizdə bir problem varsa, onu bilməlidir ki, məsələn, tutaq ki, başqa ölkələrdə nə cürdür? Ondan hamısından yəni, xəbərdar olmalıdır, elə bir insan olmalıdır. Yoxsa... Siz öz deputatınızı tanıyırsınız mı? Mənim deputatım həyat yoldaşımdır. Siz deputatınızdan razısınız mı? Mən deputatımdan razıyam, bəli. Razı olmam. Siz də əsl deputat necə olmalıdır? Məncə birinci deputat xalqını fikirləşməlidir. Ən çox, biraz elə deputatlar var ki, özdən çox ağırda da aparırlar, xalqla maraqlanmırlar. Xalqın arasına düşüb, xalqın vəziyyəti maraqlanmalıdırlar, məncə. Xalqı üçün deputat nə etməlidir? Xalqı üçün xalqı kim olmalıdır? Xalqı onları ən çox gedib maraqlanmalıdır ki, xalqı nə çox istəyir, nəyin dəyişməyi istəyir. Bəzi şeylər var, xalqı çox sıxır, onları aradan qaldırmalıdır birinci. Siz deputatınızı tanıyırsınız mı? Mən deputatdan heç maraqlanmamışam. Və verməlidir də. Çünki millət seçir deputatı ona görə ki, dərdi səri olanda öz deputatına desin. Məsələn, saylanda mən tanıram, əlaqası çıxan deputatlar olub. O deputatlar ki, hələ xalq öz sözünü deməmiş, onlar kömək eləyiblər. Ən çox sevdiyim deputatlar biri Arif Həmzadədir. O bugün saylanda da, Neftçalada çox böyük işlər görüb. Və sürdür, bir daha alıqışlayıram. Deputat belə olmalıdır. Deputat, özür istəyirəm. Deməlidir deputat kimsə ki, mən vəziyyətim belədir. Əlbəttə deputat ev tikməlidir, bina tikməlidir, körpü salmalıdır. Lakin hakimiyyətin qarşısında öz seçicilərin məsələsini qoyur ki, bir rayonlarda bu problemlər var. Və o kimi dəstək durur o işlərə. Bir Azərbaycanda yetərincə deputat var. Əksəriyyəti Qəndirə Paşaya başda olmaqla dedim, Arif Həmzadə kimi kişilər var və onlar istəyirlər ki, Azərbaycan, müstəqil Azərbaycanımızda deputatlar öz deputatı hüquqlarını bilsinlər və xalqa arxa dayaq dursunlar. Bir daha sizin kanala təşəkkürümüzü bildiririk ona görə ki, bu mühüm məsələdir bu, bugün qoymuşuz ortalığa. Tək ki, bütün deputatlarımız hamısı xalqa xidmət eləsin. Deputatın mən qabuluna girmək istəsəm, girə bilməyəcək. İndi adicə zavodun direktorun qabuluna da girmək olmur. Amma əvvəllər elə döyürdü. Bilmirəm, bax belə. Sağ olun. Millət vəkili də millətlərin yanında olmalıdır. Məncə, millətin fikirləri necədir, bunları öyrənməli. Bu Milli Məclisdə buna əsasən də o fikirləri irəli sürməli, onları qərar qəbul etməlilər ümumiyyətcə. Məncə belə olmalıdır. Ancaq burada deputatlarımız heç birindən elə şey görməmişəm. Bəs deputat seçicilər üçün, xalq üçün nə etməlidir? Seçicilər üçün çalışmalıdır.
Millətin vəkili millətin hüquqlarını qorumalıdır. Onlara qarşı misal üçün işsizlik yazdısa, işsizlik barəsində nəsə bir şey çıxartmalılar. Ümumiyyətcə də belə